إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد السلام عليكم ورحمة الله وبركاته Əziz və mühtərəm müsəlmanlar, uca Allahın salamı, rəhməti və bərəkəti hər bir üzrə olsun. Allahın izni ilə biz bugün Şeyx Süleyman Ər-Ruhayli Hafizəhullahın Usul Əhl-i Sünnə Hidayətun və Əmənun kitabını oxumağa başlayacaq. Əhl-i Sünnə və Cəmanın əsasları hidayət və əminəmanlıq. Yəni ona mənsub olanlar üçün hidayət və bütün ümmət üçün isə, bütün insanlar üçün isə Əminamanlıq adlı bir kitabdır. Şeyx Hafizəhullah burada Əhl-i Sünnə və Cəmanın bəzi əsaslarından, üsullarından danışıb, gözəl bir şəkildə izah verib. Allahın izniyle biz də oxuyub faydalanmağa çalışacaq. Uca Allahdan dəyərim ki, bizləri eşidib faydalanlardan etsin. Şeyx birinci müqəddimə gətirir, daha sonra deyir ki, فَإِنَّ اللَّهَ بَعَثَ رَسُولَهُ مُحَمَّدًا صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ rahmeten lil alemin. Həqiqətən uca Allah Muhammed sallallahu aleyhi ve sellemi alemlərə rəhmət olaraq göndərmişdir. Və əkmələ ləhu və li ümmətihi din. Onun üçün və onun ümməti üçün dini kamilləşdirmişdir, tamlaşdırmışdır. Və xatəmə bihil ənbiyyə əvəl mürsəlin. Və onunla peyğəmbərləri və elçiləri sonlandırmışdır. Yəni Muhammed sallallahu aleyhi ve sellem peyğəmbərlərin sonuncusudur və onun dini kamildir. Və enzələ aleyhil Qur'an tibyanan li kulli şey. Və ona hər bir şeyin izahı olan, hər bir şeyi izah edən Qur'an-ı Kerim'i indirmişdir. Və ətəhul Qur'an və misləhu ma'hu. Və həmçinin ona Qur'anı və onun mislində olanı da vermişdir. Qur'an və onun mislində olan, yəni sünnəni. فَلَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحِيُّهَا O öz nəfsi istəyindən danışmır, onun danışdığı ancaq ona təlqin edilən bir vəhiydir. Şeyx bu kitabda öz, belə deyək ki, öz risaləsini şərh eləyir. Mətin də şeyxindir, şərh də şeyxindir, yəni Şeyx Süleyman Ər-Ruhaylinin, hafizəhullah. İndi isə şərh edir, deyir ki, هَذَا الشَّرُ الْمُطَحَّرُ مُحْكَمُ مِنْ جَمِيعِ جِهَاتِهِ Bu şəriət Yəni Allahın Muhammed sallallahu aleyhi ve sellem'e gönderdiği bu şəriət bütün cihətlərdən, hər bir tərəfdən möhkəmdir, sağlamdır, pakdır. Fərrasulü sallallahu aleyhi ve sellem huva eşrafül enbiyai vel mürselin. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də peyğəmbərlərin və elçilərin ən şərəflisi, ən üstünüdür. Və xatəmül enbiyai vel mürselin. Və eyni zamanda peyğəmbərlərin və elçilərin sonuncusudur. Ba'athahullahu azza ve celle lin-nasi kaffa. Allah azza ve celle onu Muhammed sallallahu aleyhi ve sellemi bütün insanlara göndermiştir. Bel ba'athahu lil-cinni vel-insi rahmeten lil-alemin. Hatta onu insanlara ve cinlere rahmet olarak, alemlere rahmet olarak göndermişti. Yani tek insanlara değil, hatta cinlere de onu peygamber olarak göndermişti. Ve dinuhu dinun kamilun huvel-hayra kulluh. Onun dini kamildir və bütün xeyirləri özündə əhatə edir. Fələ xeyrə illə və huvə məvcudun fi dinin nəbiyyə sallallahu aleyhi və səlləm. Elə bir xeyir yoxdur ki, Muhammed sallallahu aleyhi və səlləmin dinində olmasın. Yəni, bütün xeyirlər Muhammed sallallahu aleyhi və səlləmin dinində var. Və lə şərrə illə həddərə minhun nəbiyyə sallallahu aleyhi və səlləm. Elə bir şər yoxdur ki, ondan Muhammed sallallahu aleyhi və səlləm çəkindirmiş olmasın. Yəni, bütün xeyirlər onun dinində var və həmçinin bütün şərlərdən də o çəkindirmişdir. Əkməlləhullahu əzzə və cəllə Allah əzzə və cəllə onun dinini kamilləşdirmişdir. Nədir ki, Allah subhanahu ve teala Quran-ı Kerimdə buyurur ki Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radiytu ləkum l-İsləmə dinə Bugün dininizi sizin üçün kamil etdim. Sizə olan neymətimi tamamladım və sizin üçün din olaraq İslamı bəyəndim. Maidə Sürəsi 3-cü ayə Fəllahu əzzə və cəllə huvəlləzi əkmələddin Dini tamamlayan, kamilləşdirən Allah Əzzə və Cəllədir. Və ətəmmə bihi ni'mə və onunla neyməti tamlaşdırmışdır.
وَرَضِيَهُ لِلْعَلَمِينَ دِينًا فَلَا يَقْبَلُ اللّٰهُ عَزَّ وَجَلَّ دِينًا سِوَهُ Allah Azze ve Celle bütün alemler için din olarak İslam'ı seçmiştir. İslam'dan razı kalmıştır. Ve ondan başka dini kabul etmir. İslam'dan başka dini Allah Azze ve Celle kabul etmir. Bütün alemler için onun İslam'dan razı kalmıştır. وَهُوَ مَحْفُوظٌ مُحْكَمٌ فِي اُصُولِهِ فَاُصُولُهُ الْقُرْآنُ وَالسُنَّةِ Ve onun üsulları, esasları korunur, muhafaza edilir ve mühkemdir, sağlamdır. Ve onun esasları da Kur'an ve sünnedir. Kur'an ve sünne bu dinin esaslarıdır. وَقَدْ تَكَفَّلَ اللّٰهُ بِحِفْزِ الْقُرْآنِ Artık Allah Azze ve Celle Kur'an'ı hifz etmekle, korumakla özünü mükellef etmiştir. Yani Allah bunu öz üzerine götürmüştür ki Kur'an'ı ve Kur'an'ı koruyacaktır. Necə ki Allah Azze ve Celle başka bir ayda buyurur ki inna nahnu nazzalna zikra ve inna lehu lahafizun. Şüphesiz ki zikri yani Kur'an'ı biz nazil ettik ve elbette biz de onu koruyacağız. Hicr suresi 9. ayet. Allah azze ve celle öz dinini koruyacağına söz verip. Fallahu azze ve celle huvellezî yahfazul Kur'an fela tahrife ve la tebdil. Allah azze ve celle'dir Kur'an'ı koruyan. Onda ne değiştirilme vardır ne de tehrif vardır. Allah Kur'an'ı tehriften ve tebdilden yani değiştirilmeden koruyor. Yukra'ul yevme kemâ nezele ale Muhammedin sallallahu aleyhi ve sellem. Muhammed sallallahu aleyhi ve selleme nece indirilmiştise bugün de o cür okunur. Kur'an nece ki Muhammed sallallahu aleyhi ve selleme indirilip inip elece de bugün de o cür okunur. Ve hemçin Allah azze ve celle Kur'an'ı koruması için ve hemçin sünneti koruması için meyen insanlar tayin etmiştir. Yani onlar alimlerdir. Onlar onun senetlerini, metnini koruyorlar. Kur'an'ı korudukları kimi sünneni de koruyorlar. Ve sünnenin de içerisinden sabit olanı gayri sabitten ayrılırlar. Yani zayıfini sahihinden ayrılırlar. Bu məqamdan, yəni bu baxımından sünnət də Quran kimidir. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Ələ inni utitul Qur'anə və misləhu ma." Bilin ki mənə Quran və onunla yanaşı onun mislində olan verilmişdir. Bunu da Əhməd rivayet etmişdir, İmam Əhməd və Abu Davud, Şeyx Albani də səhih olduğunu bildirmişdir. Və Rasulullah sallallahu aleyhi ve sellem fi kəlamihil haqqul mubin. Peyğəmbər sallallahu aleyhi ve sellem sözündə, kəlamında açıq aydın haqq üzərədir. Onun kəlamı, sözü açıq aydın haqqdır. Fə mə nətəqə illə bi vahyin min Allah. Onun danışdığı ancaq Allahdan olan bir vahidir. Və mə cəənə illə bi mə şərəəllahu subhanahu ve teala. O ancaq bizə Allah subhanahu ve teala'nın qoyduğu şəriəti gətirmişdir. Fə hədə şərru xayrun kulluhu mubtədəuhu və müntəhə. Bu şəriət kamilliklə xeyirdir. Bütünlükdə xeyirdir. Başlanğıcı da, sonu da. Əvvəlindən axıra kimi xeyirdir. Və usuluhu kulluhə muhkəmətun. Onun əsasları da hamısı möhkəm əsaslar üzərində qorunur. Yəni möhkəmdir, sağlamdır. Bütün əsasları. Sonra şeyx buyurur ki, وَقَدْ بَلَّغَ sallallahu aleyhi ve sellem risalə. Artıq Muhammed sallallahu aleyhi ve sellem peygamberliği, risaləti yəni artıq təbliğ etmişdir, çatdırmışdır. وَأَدَّ الْأَمَانَ Əmanəti yerine yetirmiştir. Ve cahede fillahi hakka cihadi. Allah yolunda hakkıyla cihad etmiştir. Ve cealallahu lehu ashaben. Ve hemçinin Allah azze ve celle de Peygamber sallallahu aleyhi ve selleme sahabeler, ona yoldaşlar tayin etmişti. Kulubuhum hayrul kulub radiyallahu anhum. Onların kalpleri en hayırlı kalplerdir. Sahabelerin kalpleri en hayırlı kalplerdir. Ve radu anh. Ve onlar da hemçinin Allah'tan razıdırlar. Allah onlardan razıdır. Onlar da Allah'tan razıdırlar. Ba'u enfusahum lillahi ve işterul cennet. Onlar öz nefslerini satıp karşılığında cennet alıplar. Sahabeler nəfslərini Allah yolunda satıb, qarşılığında isə cənnəti alıblar. Və axadu an-nəbiyyə sallallahu aleyhi ve sellem el-xeyrə kullə. Və onlar Peyğəmbər sallallahu aleyhi ve sellemdən bütün xeyri əldə ediblər, alıblar. Və ba'də məvtin-nəbiyyə sallallahu aleyhi ve sellem təvəlləu ə'bə el-hukmi vəl-ilm. Onlar Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra hökm və elmi Peyğəmbər sallallahu aleyhi ve sellemdən yani alıb bu məsuliyyətin altına giriblər. Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra elmin hökmünün altına, həmin o yükün altına səhabələr giriblər. Və fətəhul qulubə qabləl buldən. Onlar
bölgələri, şəhərləri, ölkələri fəth etməmişdən qabaq ürəkləri fəth ediblər. Ən birinci onlar ürəkləri fəth ediblər. Və kənət ləhum usulun səbitətun mutələqqatun min kitabillah və sünnəti rasulullah sallallahu əleyhi və səlləm. Və onlarda Allahın kitabından və peyğəmbərin sallallahu əleyhi və səlləmin sünnətindən öyrənilmiş, mənimsənilmiş sabit əsaslar var sahabələrdə. Tuhaqqaqu bihas masalih və hansı ki bu əsaslarla məsləhələr qulların mənfəətləri hasil olur. Və tudra ül məfəsid və fəsadlardan, məfsədələrdən də qorunur, yəni uzaqlaşdırılır. Və qad tələqqa anhum hədihil usulə mən ittəbəəhum bi ihsən. Artıq onlardan da, yəni səhabələrdən də bu üsulları onlara gözəl bir şəkildə tabi olanlar almışdır. Onlar da kimdir? Tabiinlər. Onlardan bu gözəl üsulları tam bir şəkildə almışlar. Şeyh indi buyurur ki, ət-tərifu bi əhli sünnəti vəl cəmaə. Əhli sünnə vəl cəmaənin tərifi. Yəni onlar kimdir? İzahı. Əhli sünnə vəl cəmaə dedikdə kimdən nəzər tutulur? Birincisi, səhabətü Rasulullah sallallahu aleyhi ve sellem hum rəsu əhli sünnəti vəl cəmaəti və əlamətuhum. Ən birincisi Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələridir. Onlar əhli sünnə vəl cəmaənin başıdır və əlamətidir. Və hum sələful ümmə və bu ümmətin sələfidir onlar. وهم مبتدا الخير بعد رسول الله صلى الله عليه وسلم و Peygamber sallallahu aleyhi ve sellem'den sonra xeyrin xeyrə başlayanlardır. Xeyrin başlanğıcı onlardır. Yəni Peygamber sallallahu aleyhi ve sellem'den sonra xeyir onlarda başlayır. و من بعدهم من المسلمين يوزنون بهم və onlardan sonra müsəlmanlar onlarla ölçülür. Onlarla mizan edilir. Yəni müsəlmanların haqq və ya batil üzərində olduğunu bilmək üçün biz onları səhabələrlə ölçürük. Səhabələrə qiyaslayırıq, onların halına baxırıq. Görək səhabələrə nə dərəcədə uyğundular. Və yu'rafu haqquhum min batilihim bi mizani sahabəti Rasulullah sallallahu aleyhi ve sellem. Və onların haqq yoxsa batil üzərində olmaları səhabələrin, Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələrinin mizanı ilə ölçülür. Radiyallahu anhum ecmain. Femen kana ala aqidatihim ve sara ala tariqatihim ve minhajihim fehuve min ehli sünneti vel cemaa ve min es-selef. Kim onların əqidəsi üzərə olarsa, kim sahabelerin əqidəsi üzərə olarsa ve onların menheci ve yolu üzərə olarsa, gedərsə sahabelerin menheci ve yolu üzərə, o ehli sünnə vel cemaadandır ve o selaflərdəndir. Kim sahabelerin yoluna gedərsə, həm əqidədə, həm də mənhəcdə yol baxımından o əhl-i sünnə və cəmaadan hesab olunur və o sələflərdəndir. Yəqulu Şeyx bin Bəz rahimehullah. Şeyx bin Bəz rahimehullah deyir ki, "Əs-sələfu s-salih hum əs-sahabətu radiyallahu anhum." Salih sələflər onlar deyir, sahabelərdir. Radiyallahu anhum əcməin. "Və men sələkə səbīlahum min ət-təbiin və ətbā'ihim və ətbā'i t-təbiin" من الحنفية والمالكية والشافية والحنابلة وغيرهم ممن سار على الحق. Və həmçinin onlardan sonra kim ki onların yoluna tutunub gedib, istər bu tabiyenlər olsun və onlara tabi olanlar olsun, ətbə tabiyenlər, tabiyenlərə tabi olan ətbə tabiyenlər, hənəfilərdən, məlikilərdən, şafilərdən və həmbəllərdən olan onların yoluna tutunub gedənlərdir. Və digərləri, kimlər ki, haqda sahabələrin yoluna gedirlər. Birinci kim gəlir sahabələrdən sonra? Tabiyinlər, sonra ətbə tabiyinlər və onlara tabi olanlar. Və təməssəkə bil kitabil əziz, yəni onlar dəyərli, əziz olan kitabdan, yəni Quran-ı Kərimdən və sünnətil mutahhara fi bəbi təvhid. Və fi bəbi əsməi və sifət və fi cəmi umuru din. Onlar həm tövhiddə, həm əsma sifətdə, həm də bütün dinin işlərində kitab Quran-ı Kərimdən və pak sünnətdən yapışırlar. Yəni sahabələr və onların ardınca gələnlər. Onlar bütün mövzularda, istər tövhid olsun, istər əsma sifət olsun, istər dinin digər bütün xırdalıqları, təfsilatı, hamısı bütün məsələlərdə Qurandan və sünnətdən götürürlər. Fəs-sələfiyyun və əhl-i sünnəti vəl cəmaəti la yunsəbuna ilə şəxsin bi aynihi. Sələfilər, yəni əhl-i sünnə vəl cəmaə, hər hansı bir şəxsin birbaşa özünə nisbət olunmur. Sələfilik və əhl-i sünnə olaraq bir şəxsin özünə nisbət olunmur. La min mutəqaddimin və la min mutəəxirin. Nə köhnələrin, nə də yenilərin. Hər hansı bir alimin şəxsinə nisbət olunmur. Sələfilik və əhl-i sünnə.
وإنما هو الأخذ بالكتاب والسنة بفهم صحابة رسول الله صلى الله عليه وسلم. Selefilik ancak ve ehl-i sünnet ancak Allah'ın kitabından ve onun peygamberinin, elçisinin sünnetinden sahabelerin fehmiyle götürmektir. Selefilik ve ehl-i sünnet nedir? Kitaptan ve sünnetten sahabelerin fehmiyle götürmektir. Ehl-i sünnet ve cemaatın yolu budur. Onlar kitap ve sünnette, yani Kur'an ve sünnetten sahabelerin fehmiyle götürürler. Meyen bir şahsa nispet olunmur. فمتفق عليه السلف الصالح وجب الأخذ به عقيدة وعبادة وأحكاما وفهما. Hansı işin üzerindeki salih selefler ittifak edipler, bu meseleleri götürmek hem akidede, hem ibadette, hem de ehkamlarda ve başa düşme bakımından vacipti. Vacipti ki hansı meselede ittifak edip, ehl-i sünnet vel cemaat ittifak edip, sahabeler ittifak edip, vacipti ki onlardan götürülsün. Yani ki onları terk etmek olmaz. O şeydeki ittifak edip sahabeler, salih selefler hem akide bakımından, hem ibadetler bakımından, hem ehkamlar bakımından, hem de anlayış bakımından. Sen sahabelerin fehminden anlamalısın. İbadeti onlar nece edipse o cür etmelisin. Ehkamları da o cür tətbiq etmelisin. Sahabeler nece? Sen de elə. Akideni de bütün meselelerde. وَمَا اخْتَلَفَ ف۪يهِ السَّلَفِ وَجَبَ ف۪يهِ التَّرْجِحِ. Ama hansı ki meseleler ki var onlarda ihtilaf eliyipler, bu zaman aralarında tercih etmek, yani seçmek vacipti. وَمَا اخْتَلَفَ ف۪يهِ السَّلَفِ مِنَ الْأَحْكَامِ وَمِنَ الْفَهْمِ لِنُصُصُ الْكِتَابِ وَالسُنَّةِ وَجَبَ ف۪يهِ التَّرْجِحِ بِالْقَوَاِدِ الْمَعْلُومَةِ. Ve o meselelerdeki selefler, ehkam meseleleri olsun ve kitap ve sünnetin ehkamlarını başa düşme meselesi olsun, hansı meselelerdeki selefler ihtilaf edipler, bu zaman məlum kaydalara uygun bu ihtilafın arasında tercih etmek lazımdır. Vacibdir. وَمَا لَمْ يَتَكَلَّمْ ف۪يهِ السَّلَفِ فَاِنَّ الْوَاجِبَ ف۪يهِ اَنْ نَرْجِعَ اِلَى الْعُلَمَاءِ الرَّبَّانِينَ. Ama o meselelerdeki selefler hiç danışmayıplar, o meselelerde hiç danışılmayıp, o meselelere toxunulmayıp, bu meselelerde de Rabbani alimlere qayıtmaq vacibdir. Rabbani alimlere qayıtmaq vacibdir. اَلَّذِينَ سَارُوا عَلَى طَرِيقِ السَّلَفِ الصَّالِحِ رَضِيَ اللّٰهُ عَنْهُمْ. Hansılar ki onlar, hemen o Rabbani alimler de salih seleflerin yoluyla gedirlər. Salih seleflerin yoluyla gedən Rabbani alimlere qayıdırsan, hemen o seleflerin toxunmadığı meselelerde. Deməli, 3 tane şey zikredir, meseleleri zikredir şeyh. Birincisi nədir? Hansı ki məsələdə ittifak eləyiblər, mütləq onu götürürük. Mütləqdir ki onu götürməliyik. İkinci məsələ, hansı ki məsələdə ixtilaf eləyiblər, bu zaman Rabbani alimlərə qayıdaraq tərcihi götürürük. Hansı məsələni tərcih eləyiblərsə, Rabbani alimlərə qayıdaraq onlar da Əhl-i Sünnə-i Cəmanın usulu ilə, tariqası ilə, yolu ilə gedirlər. Amma hansı məsələlərdə ki danışmayıblar, o məsələlərdə onların sözü yoxdur, burada da yenə də Rabbani alimlərə qayıdırıq. Hansılar ki onlar salih sələflərin yolu ilə gedirlər. Həmən Rabbani alimlər. Və bu kitab və sünnəti başa düşmək də bu hallardan kənara çıxmır. Şeyx deyir ki, kitab və sünnəti başa düşmək də bu hallardan kənara çıxmır. Birinci hal, əl-hələtul ulə, birinci hal, ən yəkunə sahabəti radiyallahu anhum qad ittəfəqu aleyh. Birinci məsələ oldu ki, artıq sahabələr həmən məsələ üzərində ittifak ediblər. Həmən məsələ üzrə ittifak edir. فَلَا يَجُوزِ لِلْمُسْلِمِ يُؤْمِنْ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ اَنْ يُخَالِفَ فَهْمَهُمْ. Allah'a ve ahiret gününe iman eden bir mümin için icazəli deyil ki, onların fəhminə müxalif olsun. Eğer bir məsələdə sahabələr ittifak ediblərsə, Allah'a ve ahiret gününe iman eden bir müminə icazəli deyil ki, onların ittifakına müxalif olsun. Bu birinci hal. Niyə görə? Səbəb də odur ki, lənnə ümmətə Muhammedin sallallahu aleyhi ve sellem lə teçtəmiu alə dalələ. Çünki Muhammed sallallahu aleyhi ve sellemin ümməti azğınlıq üzərində cəm olmur. Azğınlıq üzərində ittifak etmir. Fəmə iştəmə aleyhi sahabətü fəhüvəl haqqul mubin. O məsələnin ki üzərində sahabələr ictima ediblər, cəm olublar, birləşiblər, ittifak ediblər, o açıq aydın haqdır. Ve xilafatu dalalun mubin. Ve buna müxalif olmak da açık aydın azgınlıktır. Bu birinci hal. Hansı meseledeki sahabeler ittifak edip mütlak onu götürmeliyik ve ona müxalif olmak icazeli değil. İkinci hal oldu ki, el halatu saniye en yahtalifa selef fi fahm el aya. Selefler, salih selefler herhangi bir ayanın fahminde, yani onu başa düşmekte, anlamakta ihtilaf edipler.
Və fi fəhmil hədis və yaxud da ki, hər hansı bir hədisin hədisi fəhmdə ixtilaf ediblər. Fə yəxtəlifunə alə qavleyn əv alə sələsə və iki və üç qövül, iki üç rəy üzərə ixtilaf ediblər. Məsələn, hər hansı bir məsələnin, hər hansı bir ayənin hədisin fəhmində. Fəhunə l-vacib aleynə ən nuraccih. Və bu zaman bizə vacibdir ki, biz tərcih eləyək. Onların arasında tərcih eləyək. Və nəxudə bir racih. Və racih olanı götürək. Və qaydanı da şeyx deyir əvvəl. Necə racih, tərcih eləmək də, racih gövrülü götürmək də necə olur? Rabbani alimlərə qaydaraq. Hansı ki, onlar da salih sələflərin yoluna gedir. O alimlərə qaydaraq, racih olan görüşü götürürük. Üçüncü hal isə odur ki, əllə nəcid kələm əlli sələf. Sələflərdən bu haqda heç bir kələm, heç bir söz tapırıq. Fə innəl vacib aleynə ən nərci fihi iləl öləmə rabbaniyin. Və rabbani alimlərə qayıtmamız bu məsələdə vacib olur. Əllədinə urifu bisseyri alə tariqi sələfi salih radiyallahu anhum. Hansı ki, o alimlər salih sələflərin yolu ilə getməklə tanınırlar. Bilinir ki, bu alimlər rabbani alimlərdir və onlar salih sələflərin yolu ilə gedirlər. وَمَنْ زَمَ مِنَ النَّاسِ أَنَّهُ مِنْ اَهْلِ السُنَّةِ وَالْجَمَاءَ Amma kim iddia ederse ki o ehl-i sünnet vel cemaadandır. Bir insan deyir ki ben ehl-i sünnet vel cemaayım. Ehl-i sünneyim. اَوْ اَنَّهُ سَلَف۪يُنْ فَاِنَّهُ يُنْظَرْ Veyahut deyir ki ben selefiyim. Ehl-i sünneyim. Veya selefiyim. Bu onun halına deyir bakılır. Onun halına bakılır. فَاِنْ صَدَقَ عَمَلُهُ قَوْلَهُ فَهُوَ مِنْ اَهْلِ السُنَّةِ Eğer onun emeli sözünü tasdikleyerse bəli o ehl-i sünnedendir. Ve huwa min atba'i salaf fi ayi makanin kan. O hansı yerdə olmasından asılı olmayaraq o sələflərə tabi olanlardandır. Sələflərin yoluna gedənlərdəndir. Onun əməlinə baxılır. Yəni əməli sözünü təsdiqləyirsə, deməli o əhli sünnədir. İstər Məkkədə olsun, istər Mədinədə olsun, istər Əl-Cəzirədə olsun, Kuveytdə olsun, Bəhreyndə olsun, Mısır, Şam, Afrika və s. fərqi yoxdur. Şeyx sadalayır burada ölkələrin adlarını. Harda olmasından fərqi olmayaraq o əhl-i sünnə hesab olunur. Əgər onun yəni əməli sözünə uyğun gəlirsə. Əl-ibrətü bi suluk mənhəci əhl-i sünnəti vəl cəmaə. İbrət nədir? İbrət əhl-i sünnə vəl cəmaənin yolunu tutub getməkdədir. Yəni yerin fərqi yoxdur. Hansı yerdə istəyir olsun. Əsas odur ki, o əhl-i sünnə vəl cəmaənin yolunu tutub gedir. Əgər hal belədirsə, o əhl-i sünnə cəmaadan hesab olunur. Və mən xaləfə qavləhu əmələhu fə kələmuhu mərdudun əleyhi. Amma kimin ki əməli sözünə müxalif olursa, onun sözü onun özünə qaytarılır. Yəni, qəbul olunmur ondan. Əməlinə baxırsan, əhl-i sünnə cəmaə müxalifdir. Amma sözündə nə deyir? Deyir, mən əhl-i sünnəyəm, mən sələfiyəm və s. Ona görə də deyir ki, şeyx, وَاِذَا نُصِبَتْ أَسْسَلَف۪يَّةَ اِلَى شَخْصٍ نَظَرْنَ Və həmçinin sələfilik bir şəxsə nisbət onlarsa, ki, bax, filan şəxs sələfi deyib, biz baxırıq. فَاِنْ كَنَتْ عَقِدَتُ ذَلِكَ شَخْص مُوَافِقَةً لِمَا كَانَ عَلَيْهِ السَّلَف Əgər o şəxsin əqidəsi sələflərin əqidəsinə müvafiqdirsə, وَكَانَ ذَلِكَ الشَّخْصُ مِنْ أَهْلِ السُنَّةِ وَالْجَمَعَةِ O şəxs əhl-i sünnə və cəmaadan hesab olunur. وَكَانَتْ هَذِهِ السَّلَف۪يَةُ صَحِيبَ Bu sələfilik doğrudur. Yəni, bir adama deyilir ki, bu sələfidir. Baxılır ona, sələflərin, salih sələflərin yoluna uyğundur, onun əqidəsi, getdiyi yol, bu cür sələfilik doğrudur. Lakin ən-nisbətu iləyhi xataun azim. Amma sələfiliyin o şəxsə nisbət olunması böyük bir xətadır, əzəmətli bir xətadır. Fərqi başa düşdünüz. Bir var ki, bir şəxsin sələfi olması. Deyilir ki, filankəs sələfidir. Biz baxırıq onun əqidəsinə, mənhəcinə. Əgər onun əqidəsi, mənhəci salih sələflərin yoluna uyğundursa, deyirik, filankəs sələfidir, bəli, qəbul edirik. Amma deyiləndə ki, yəni sələfilik ondan bilinir, bir şəxsə müəyyən bir şəxsə nisbət olunur ki, sələfilik onun yoludur, yəni bu artıq əzəmətli bir nədir? Xətadır. Və dalalun kəbir və böyük bir azğınlıqdır. Çünki deyir, fə innəs sələfiyyətə lə tunsab ilə şəxs. Çünki sələfilik müəyyən bir şəxsə nisbət oluna bilməz. Bəzi bidət firqələr hansı bidəti, yəni həmən o bidəti çıxaran alimlərə nisbət olunur. Həmən şəxslərə nisbət olunur. Qədərilik, murciyəlik və s. Cəhmiyə, mötəzilə, hamısı müəyyən bir şəxslərə nisbət olunur. Amma sələfilik xeyir, əsla. Sələfilik müəyyən bir şəxslərə nisbət olunmur. Niyə? Çünki sələfilik dindir.
Selefilik dindir. Vellezî yensibûne selefiyyete ilel eşhâs innemâ murâduhum ettenfîru min menheci ehl-i sünneti vel cema'a. Selefiliği meyen bir şahslara nispet edenlerin meksedi insanları ehl-i sünne vel cema'nın menhecinden uzaklaştırmaktır. Meyen adlar koşulları bugün. Vahabilik vesaire veya da selefiliği falan şeyh çıkardı İbn Teymiye veya Muhammed İbn Abdülvahhab, İmam Ahmet meyen şahslara nispet olunur ha. Bak bu nispet batildir. Böyle şey olabilmez. Ehl-i sünne vel cema'nın menheci Peygamber sallallahu aleyhi ve sellem'den götürülüp Allah'ın gönderdiği dindir bu. Ve selefilik de budur. Meyen bir şahslara nispet etmek ne diyeyim? Batil. Yani bunun altında batil niyetler var. Bu insanları ehl-i sünne vel cema'nın menhecinden uzaklaştırmak niyetidir. Ve salih yani seleflerin menhecinden insanları uzaklaştırmak isteyen de bu cür yollara el atırlar. Hansı ki hemen bu seleflerin yolu ellezî huve hayrun kullu. Onun o bütünlükte hayırdır. O tamamıyla hayırdır. Au tefriqu saffellezî yecbu en yucma. Veyahut da ki onların din niyeti cem olunması vacip olan sefleri parçalamaktır. Ümmet hak üzerinde, Kur'an ve sünnet üzerinde cem olunmakla, ictima olunmakla emin olunub. Bu insanlar isə selefiliyi, ehl-i sünnet cemaati müəyyən bir şəxslərə nisbət etməklə həmən o vacib olunan işi, hansı ki o müsəlmanların cəm olmasıdır, onu parçalamağa çalışanlardır. فَمِنْ سَمَّاتِ اَهْلِ سُنَّةِ وَالْجَمَاءِ اَنَّهُمْ لَا يُنْسَبُونَ اِلَى شَخْصٍ بِعَيْنِهِ. Baxın, bu çox mühüm məsələdir. Ehl-i sünnet vəl cemaatın deyir, əlamətlərindəndir ki, onlar hər hansı bir şəxsə birbaşa onun özünə nisbət olunmurlar. Hər hansı bir şəxsin özünə nisbət olunmurlar. Bidət əhlində biz görürük, filan kəsin cemaatı, filan cemaat. Bu nədir? Müəyyən bir şəxsə nisbət olunurlar. Düzdür mü? Bu bidət əhlinin əlamət. Amma əhl-i sünnə və cəmaada belə bir şey yoxdur. Belə bir sifət yoxdur. Əhl-i sünnə və cəmaada müəyyən bir şəxslərə nisbət olunmur. Bu da əhl-i sünnə və cəmaanın nədir? Sifətlərindəndir, əlamətlərindəndir. فَمَا عَلَيْهِ اَهْلِ السُنَّةِ وَالْجَمَاءَ لَمْ يَنْقَطِعْ يَوْمًا. Əhl-i sünnə və cəmaanın üzərində olduğu yol bir gün belə olsun qırılmayıb. Bunun izahı gələcəyini, bu nə deməkdir? منذ أن بعث الله عز وجل محمدا صلى الله عليه وسلم إلى يومنا هذا. الله عز وجل محمد صلى الله عليه وسلم gönderdiği günden bugüne kimi ehl-i sünne vel cemaatın yolu yani tamdı. Hiçbir kırıklık yoktu. O günde nece o gün neceydiyse bugün de o cürdü. Arada hiçbir kırıklık yoktu. Tamdı bu yol. Ehl-i sünne vel cemaat muhalif olan ele bir iş yoktur ki onun uzunluğu o yolun uzunluğu İslam'ın uzunluğu kadar olsun. Ama evvel ne dedi? Ehl-i sünne vel cemaatın yolu bir gün beri olsun kırılmayıp. İslam'ın müddeti kadar ehl-i sünne vel cemaatın da müddeti var. Ama muhalif olan bütün yollar ne dedi? Her hansı bir yerde kırılır. Yani ona göre deyir ki la budda en yekun hadisen. Hemen o ehli sünne vel cemaate muhalif olan bir yol mütlehdiki yenilik olsun. Mütlehdiki yenilik olsun. Eğer ehli sünne vel cemaate muhalif ise mütlek o yeni bir iştir. Ve en yahlu min zamanun min azmanil muslimin. Ve Müslümanların yaşadığı herhangi bir zamanda hemen o muhalif olan iş mütlektir ki olmayıp. Mütlektir ki kırıklık var. Sonradan çıkıp müəyyən bir zaman tapacaqsan ki, əgər sən Muhammed sallallahu aleyhi ve sellemin zamanına qədər geçsən, araşdırsan, görəcəksən ki, müəyyən bir zamanda artıq o yeni çıxmış iş bitir, qırılır. Muhammed sallallahu aleyhi ve selleme gedib çıxmır. Sahabələrə qədər gedib çıxmır. Çünki yenidir, sonradan çıxıb. Aydın oldu bu uzunluq məsələsi. Amma əhl-i sünnə vəl cəmaa bugün hansı yol üzərədirsə, Muhammed sallallahu aleyhi ve sellemin zamanında da eyni yol üzərə olub. Bugün hansı etiqad idisə Muhammed sallallahu aleyhi ve sellem zamanında da eyni etiqad idi. Amma digər bütün müxalif etiqadlar hər hansı bir yerdə qırılır. Ya 50 il qabaq, ya 100 il, ya 200 il, ya 1000 il. Axır ki gedib Muhammed sallallahu aleyhi ve selleme çatmır. Çünki yenilikdir, müxalifdir, bidətdir. Amma ma aleyhi ehl-i sünnəti vəl cəmaə fəhvə mumteddun ləm yənqati yəvmən. Ehl-i sünnə vəl cəmaənin üzərində olduğu yol bir gün belə olsa qırılmayıb. Uzun, hemen İslam'ın uzunluğu müddette onun da uzunluğu var. Munzu en bu'ise Muhammedun sallallahu aleyhi ve sellem ila yevmine hâde. Muhammed sallallahu aleyhi ve sellem gönderildiği günden bugünümüze kadar.
Baxın, bu Əhlüsünnə vəl Cəmanın ən böyük, yəni əlamətlərindəndir. Ən bariz sifətlərindəndir ki, bugün biz nəyə etiqad ediriksə, gedirik 1400 il əvvələ sahabələrin yaşadığı zamana, Muhammed sallallahu aleyhi ve sellem dəvəti etdiyi zamana, o gündə həmən əqidəni tapırıq. Amma digər bütün müxalif əqidələr müəyyən bir zamandan sonra geriyə getdiyimizdə müəyyən bir zamandan sonra yoxa çıxır. Çünki hamısı yenilikdir. Bax, bu bidətlə sünnətin ən əsas fərqidir. Əgər bir şey bidətdirsə, mütləq sonra çıxıb. Sonradan çıxıb. Və hədə min səmməti əhl-i sünnəti və cəmanı. Bu əhl-i sünnə və cəmanın əlamətlərindəndir, sifətlərindəndir. Sonra şeyx bir başlar deyir ki, min əsmə əhl-i sünnə. Əhl-i sünnə və cəmanın adlarından, yəni əhl-i sünnənin adlarından. Deyir ki, yusəmmə əhl-i sünnə və cəmanı biz sələfiyyin. Əhl-i sünnə və cəmanı sələfilər deyə adlandırılır. Sələfilər, sələfilik. Ləənəhum yəqtədûna bis sələfi salih radiyallahu anhum. Çünki onlar salih sələflərin yolunu tutub gedirlər. Özlərini salih sələflərə nisbət edirlər, onların yolu ilə gedirlər. Və hədə şiar əhl-i sünnəti vəl cəma'a. Bu da əhl-i sünnə vəl cəma'nın əlamətidir. Deyir ki, lə təcidu əhədən min əhl-i sünnəti vəl cəma'a illə və huvə yə'rifu lissələfi fadləhum və yəqtədi bihim. Əhl-i sünnə vəl cəma'a nisbət olunan elə bir şəxs yoxdur ki, o sələflərin, salih sələflərin fəzilətini bilməsin və onların izi ilə getməsin. Yəni, əgər bir şəxs əhl-i sünnə vəl cəmaadırsa, deməli, o salih sələflərin qədrini bilir, fəzilətini bilir və onların yolundan gedir. Ona görə də onlar sələfi adlandırırlar. Niyə? Çünki salih sələfin yolundan gedirlər. Və lidəlikə yəqulu Əbu Muzaffər Əs-Səmani Əş-Şafi Rahiməhullah. Ona görə də deyir Əbu Muzaffər Əs-Səmani Əş-Şafi Rahiməhullah deyir ki, Şiaru əhl-i sünnəti ittibə'uhum əs-sələf-i salih. Əhl-i sünnənin deyir əlaməti odur ki, əlaməti, əsas əlaməti. Onlar salih sələfləri izləyirlər, salih sələflərin yolu ilə gedirlər. Və tərkuhum mə huvə mubtəda'un hədis. Və sonradan çıxmış bütün bidət işləri isə tərk edirlər. Salih sələflərin yolu ilə gedirlər. Və sonradan çıxmış bidət işləri isə tərk edirlər. Bu nədir? Bu, əhl-i sünnətin əlamətidir. Əhl-i sünnətin əlamətidir. Bu sifətlə əhl-i sünnə vəl cəmaa fəxr eləyir. Və yu'linunəhə və yubrizunəhə və lə aybə fiyhə. Bunu açıq aydın bəyan edirlər. Bunu açıq aydın izhar edirlər. Elan edirlər. Və bununla fəxr edirlər. Bunda heç bir eyb yoxdur. Yəni, bir insanın mən sələfiyəm, mən sələfiyəm deməsində heç bir eyb yoxdur. Əksinə bunda bir izzət var, bir fəxr var. Niyə? Çünki sələfiyəm deyəsən, kimi nisbət edirsən özübü? Bugün çıxan insanlara, 100 il qabaqçılara, 300 il, 500 il, xeyr. Sən sələfiyəm deyəndə birincisi Muhammed sallallahu aleyhi ve sələmə, sonra da onun sahabələrinə və onlara ən gözəl bir şəkildə tabiyyənlərə və ətba tabiyyənlərə özübü nisbət edirsən. Bunda da fəxrdən başqa bir şey yoxdur. İnsan ancaq bundan fəxr edə bilər, sevinə bilər. Düzdür, burada nə eyb var ki? Yəqulu Şeyxülislam İbn Teymiyə rahiməhullah. Şeyxülislam İbn Teymiyə rahiməhullah deyir ki, Lə aybə alə mən əzhara məzhəbə sələf. Sələfin məzhəbini, sələfin yolunu izhar etməkdə heç bir eyb yoxdur. Və əntəzəbə iləyhi və əntəzəb iləyhi. Yəni, ona nisbət olunmaqda, ona istad edilməkdə, yəni sələfiliyə nisbət edilməkdə heç bir eyb yoxdur. Bəl yəcibu qabulu dəlikə minhu bittifaq. Əksinə, ittifaqla onu, yəni bunu ondan qəbul etmək vacibdir. Yəni, o deyirsə, məsələn, mən sələfiyəm, bu ondan qəbul olunmalıdır. İttifaqla bu qəbul olunmalıdır. Niyə? Çünki o sələfiyəm deyəndə özünü sahabələrə nisbət edir. Sahabələrin fəhminə nisbət edir. Fəinə məzhəbə sələf lə yəkun illə haqqa. Çünki sələflərin məzhəbi ancaq haqq ola bilər. Haqqdan başqası deyil. Sələflərin məzhəbi yolu haqqdır. Şeyx Əbdüləziz bin Bəz rahiməhullahın başçılığı ilə daimi ləcnə deyir ki, fətvasında deyir ki, əs-sələfiyyə ləqabun salih. Sələfilik gözəl bir, doğru bir ləqəbdir. Sələfilik doğru və gözəl bir ləqəbdir. Fəhədə əmrun yə'təzzu bihi əhlüs İsləm və yudhirunəhu və yəfxarunə bihi. Bu adla, bu işlə əhlüs sünnət, İslam əhli fəxr edir. Bunu izhar edirlər və bununla fəxrlənirlər sələfi olmaqla. Çünki sələfilikdə heç bir batil bir şey yoxdur, yeni çıxan bir şey yoxdur. Sələfilik hər hansı bir şəxsə nisbət edilmək deyil, daha öncə qeyd edildiyi kimi. Digər sonradan çıxmış firqələr kimi hər hansı bir şəxslərə nisbət edilmir. Sələfilik
Ən birinci Muhammed sallallahu aleyhi ve selleme, sonra da onun sahabelerine ve onlara en güzel bir şekilde tabi olanlara nisbət olunmaqdır. Mühim bir şəxsi deyil, sələfilik dindir. Ona göre de burada fəxirdən başka bir şey yoxdur. Burada yani utanılacak veya eyiblənəcək bir şey yoxdur. Həmçinin Əhl-i Sünnənin adlandırıldığı adlardan biri Əhl-i Sünnə deyilə. Bunun da səbəbi odur ki, لِتَعْظِيمِهِمْ سُنَّةَ النَّبِيِّ sallallahu aleyhi ve sellem. Bunun səbəbi onların Muhammed sallallahu aleyhi ve sellemin sünnetini əzəmətləşdirməkdir. Əhl-i Sünnə və cəmaa daim Peyğəmbər sallallahu aleyhi ve sellem sünnetlerini əzəmətləşdirirlər. Əhl-i Sünnə və cəmaa deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemden səhih olarak yani varid olan her bir şeyi, rəvayəti qəbul edirlər. Hak olarak, doğruluk olarak kabul edirlər. İstər bu mutavatir yoldan olsun və yaxud da ki tək-tək şəxslərdən olsun. Mutavatirlə əhədin də fərqi nədir? Mutavatir bir rəvayəti, bir hədisi bir çox sahabənin rəvayət etməsidir. Bir çox sahabə eyni hədisi rəvayət edir. Əhəd isə bir sahabəni rəvayət etməz. Bir sahabə Peyğəmbər sallallahu aleyhi ve sellemdən hər hansı bir hədisi rəvayət edir. Əhl-i sünnə və cəmaa bu bir sahabenin rivayet ettiğini de kabul edir. Çoxlu sahabenin rivayet ettiğini kabul edir. Aralarında fark koymur. Bazıları deyirlər ki, bir dənə sahabeden rivayet olunub deyir, biz onu kabul etmirik. Amma çox olanı kabul edir. Biz amma Əhl-i Sünnə və Cəmaa etiqad edir ki, sahabeler hamısı uduldu. Yəni hamısı ədalətlidir. Ona göre de tek bir sahabeden belə varid olsa bir hədis, biz onu kabul edirik. Səhid isə, isnadı bizə qədər çatan isnadı səhid isə, bir başda olan bir sahabədən belə qabul edir. Çünki sahabələrin hamısı uduldu, hamısı ədalətlidir, hamısı tiqadı. Hədis elmində onlar hamısı ədalətli, hamısından götürülür hədis. Hamısı səhih hədis rəvayət edirlər. Aydındır, fərq nədir burada? Yəni, bəzilər deyir ki, bir sahabədən rəvayət olunduğuna görə onlara əhəd hədislər deyirlər. Yəni, bir dənə sahabədən gəlib, bir yoldan gəlib, qəbul etmirlər onu. Amma mutavatirləri qəbul edirlər. Əhl-i sünnə və cəmaa isə bir yoldan gələni də qəbul edir, çox yoldan da olanı qəbul edir. Fərq qoymur. Əsas odur, hədisin zinciri səhi olsun. Hədisin raviləri siqa olsun. Udul olsun. Həmçinin Əhl-i sünnə və cəmaa adlanır. Əhl-i sünnə adlanmanın səbəblərindən biri onların Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə tabi olmalarına görə. Birincisi, əzəmətləşdirdiyinə görə. Onlar sünnəni əzəmətləşdirirlər. Hətta bir sahabədən belə gəlmiş olsa rəvayət qəbul edirlər. Niyə? Çünki sünnəni əzəmətləşdirirlər. Sünnəti dəyərləndirirlər. Və həmçinin ona tabi olurlar. Sünnətə tabi olurlar. İstər əqidə məsələləri olsun, istər digər məsələlər, onlar bunu sahabələrdən götürürlər. Fə innehu kəmə ələyəx və gizlidir, deyil ki, heç kimə gizli deyil ki, ələqidə tusəmmə ində sələfi biz sünnə. Sələflərin zamanında əqidə sünnə adlanırdı. Sələflərin zamanında əqidəyə sünnət deyirdilər. Fə əhlü sünnəti vəl cəmaa xuduna bi əqidəti sələfi ləti ittəfəqə aleyhə sələfü salih radiyallahu anhum. Əhlü sünnə vəl cəmaa əqidəni sələflərin ittifak etdiyi məsələlərdən götürürlər. Əhlü sünnə vəl cəmaanın adlarından biri də cəmaat olmaqdır, cəmaat əhli. لِأَنَّهُمْ يَجْتَمِعُونَ عَلَى الْحَقِّ الَّذِي اجْتَمَعَ عَلَيْهِ صَدْرُ الْأُمَّةِ Çünkü onlar ilk ümmetin ilklerinin ittifak ettiği meselelerde cem olurlar. Onun üzerinde cem olurlar. Ona göre adlarından biri nedir? Cemaat. Hak olan ictima, hak olan cemaat, Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinin ictimasıdır. Hak olan ictima Peygamber sallallahu aleyhi ve sellemin sahabelerin ictimasıdır. Ve ictima men sara ala tariqati ve hemçin onların yoluyla gidenlerin ictimasıdır. Fehum ehlul cemaa, onlar cemaat ehlidir. Ha, bu cür cem olmak, bu cür toplanmak nedir? Ehl-i sünnə vel cemaan alametlerinden. Ona göre de onlara cemaat ehli deyilir. Ve lenne menhecuhum yaduru ala hifzil cemaa. Çünkü onların menheci getdikleri yol cemaatı korunmağın etrafında dövredir. Əhl-i sünnə və cəmaanın yolu cəmaatı qorunmağın ətrafında dövrədir. Fə mənhəcü sələfi salih ləu təəmməlnə, əgər biz salih sələflərin mənhəcini, getdikləri yolu düşünsək, əşşiəru l-əammu ləhu hifzu cəmaatu şəriə, onların ümumi əlamətlərinin şəri cəmaatı qorumaq olduğunu görərsən. Sələflərin, salih sələflərin getdiyi yolu görsən, ona baxsan, diqqət etsən, görərsən ki, onlar şəri cəmaatı qorumağı seçirlər. Daim şəri cəmaatı qoruyurlar. Bu, onların əlamətlərindəndir.
Ve la tuhfazul cemaa'a şer'iyye illa bil ameli bi usul ehli sünneti vel cemaa'a. Ve hemen bu şer'i cemaatin korunması da ancak ehli sünne vel cemaa'nın usullarını korumakla mümkündür. Buna emel etmekle mümkündür. Şer'i cemaati korumanın yolu ehli sünne vel cemaa'nın usuluna emel etmekle mümkündür. Ehli sünne vel cemaa'nın alametlerinden oldu ki onlar şer'i cemaati, hak üzerinde olan cemaati korumaya çalışırlar. Əlamətlərindəndir bu. Bunun üçün nə etmək lazımdır? Əhl-i sünnə və cəmaat, yəni salih sələflərin üsullarına əməl etmək lazımdır. Kim ki bu əhl-i sünnə və cəmaatın salih sələflərin üsullarına əməl etmədə müxaliflik edir, hər hansı bir üsula müxaliflik edir, mütləq ortaya firqələşmə çıxır. Artıq həmən o haqq yoldan kənara çıxır. Və o olur yeni bir firqə. Mütləqdir bu. Ve la budda min fawati maslahati'l cemaa ve mutlak maslahat yani cemaatin maslahati aradan kalkır. Ümumi cemaatin menfaati ortadan kalkır. Mutlaktır ki yani cemaatin maslahatına bir zarar gelir yani. Parçalanma hayır getirmeyecek ki. Parçalanma şer getirir. Fel cemaatu şer'iyye la yuhfazu himaha illa bi usul ehli sünneti vel cemaa. Ve bu şer'i cemaatin korunması hansı ki şey o şer'i cemaatla korunur bu ancak ehli sünne vel cemaatın usullarına riayet etmekle mümkündür. Eğer sen ehli sünne vel cemaatın usullarını korumasan bak ehli sünne vel cemaatın usullarını korumasan şer'i cemaatı da koruyabilmezsin. Şer'i cemaatın korunması ehli sünne vel cemaatın usullarının korunmasıyladır. Birbirine bağlıdır. Salih seleflerin yolunu tutup gitmek şer'i bir fərz və həmçinin real bir zərurətdir. Yəni mütləqdir ki ondan tutunub getməlisən. Qırağa çıxmaq olmaz. Yaqulu İbn Qudamə rahimehullah. İbn Qudamə rahimehullah deyir ki, "Səbətə vücub ittiba'i sələf rahmetullahi aleyhim bil kitab və sünnəti vəl icma." İbn Qudamə rahimehullah deyir ki, sələflərin yoluna tabe olmaq vacibdir. Elm əhli, əhl-i sünnə vəl cəmaanın yoluna tutunub getməyin vacib olmasına bəzi dəlillər gətiriblər. Birinci, əl-ədillətü minəl Qur'anil kərim. Birinci, Qur'an-ı kərimdən olan dəlillər. Yəni, Qur'an-ı kərimdən dəlillər gətirəcək ki, şeyx, o dəlillər dəlalət edir ki, əhl-i sünnə vəl cəmaanın yoluna tutunub getmək vacibdir. Minhə Qovlullahi Azzə və Cəllə. Bu dəlillərdən biri Allah Azzə və Cəllənin bu sözüdür. وَمَنْ يُشَاقِقِ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِي غَيْرَ سَب۪يلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّى وَنُصْلِهِ جَهَنَّمْ وَسَاءَتْ مَصِيرًا. Herkes özüne doğru yol belli olduktan sonra peygambere karşı çıkıp müminlerin yolundan başka bir yolla giderse onu üst tuttuğu yola yöneldir ve cehenneme giriftar ederek. Ora ne pis dönüş yeridir. Nisa suresi 115. ayet. Bakın şeyh buyurur ki, Şeyh Süleyman Ruhaya deyir ki, Yakulullah Azze ve Celle ve men yuşaqik ve ma'ne yuşaqik yuhalif. Yani kim muhalif olarsa, kim muhalif olarsa, ke ennen nebiye sallallahu aleyhi ve sellem fi şıkkin, وَيَذْهَبُ هُوَ فِي شِقِّنْ اَخَرٍ. Sanki Peygamber sallallahu aleyhi ve sellem bir tarafta gelir, o ise Peygamber'e sallallahu aleyhi ve selleme muhalif olan başka bir tarafta gelir. Peygamber sallallahu aleyhi ve selleme muhalif olan bir tarafta gelir. قَالَ تَعَالَى. Hemsin Allah subhanahu teala buyurur ki, مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى. Özüne doğru yol belli olduktan sonra, özüne doğru yol belli olduktan sonra kim? Peygamber'e muhalif olarsa, yani ona hak yol belli olduktan sonra ve onun alametleri açık aydın üze çıktıktan sonra kim Peygamber'e muhalif olar? Ve yettebi gayre sebilil müminin ve müminlerin tuttuğu yol yok, başka bir yoldan giderse cealallahu azze ve celle ittiba gayre sebilil müminin muvazenen li meşakkati Resulullahi sallallahu aleyhi ve sellem. Bakın burada deyir Allah azze ve celle müminlerin tuttuğu yoldan değil, başka bir yoldan gitmeyi Muhammed sallallahu aleyhi ve sellem, yani Allah'ın peygamberine muhalif olmakla eyni getirdi. Şimdi ayeti tezden okuyayım, bakın hansı hissesinde. Deyir ki, herkes özüne doğru yol belli olduktan sonra peygambere karşı çıkıp
müminlerin yolundan başka bir yolla gederse, peygambere karşı çıkıp, müminlerin yolundan başka bir yolla gederse, peygambere karşı çıkmakla müminlerin yolundan başka bir yolla gitmeyi eynileştirdi. Yani der ki, necə ki, fəkəmə ənnə müşaqqətər rəsuli sallallahu aleyhi ve sellem muharram, necə ki peygamber sallallahu aleyhi ve sellem'e karşı çıkmak haramdır, muharramdır, fəinnə ittibə qayrı səbilil müminin muharram. Eləcə də müminlerin yolundan başka bir yola tabi olup o yoldan gitmek de haramdır. Baxın, necə ki peygamber sallallahu aleyhi ve sellem peygamber sallallahu aleyhi ve sellem'e karşı çıkmak haramdır, eləcə də müminlerin yolundan başka bir yoldan tutunub getmək də haramdır. Çünkü Allah Subhanahu ve Teala ayədə necə dedi? Kim peyğəmbərə qarşı çıxar və müminlerin tutduğu yoldan başka bir yoldan gedərsə, eyniləşdirdi. O necə haramdırsa, bu da o cür haramdır. Əksi nədir? Peyğəmbərə tabi olmaq lazımdır, ona qarşı çıxmaq lazım deyil, həmçinin müminlerin yolunu getmək lazımdır. Qalə Teala nüvəllihi mə təvəllə, onu üst tuttuğu yola yönelderik. Ey ennehu yasluku subulul müferriqa. Yani o parçalanmış yolu, ayrılmış yolu seçir. Kim ki müminlerin yolunu değil, başka bir yolu seçirse artık o ne deyil? Parçalanmış, firgelere ayrılmış yoldu. Biz de onu ona yönelderik. Ve nuslihi cehennem. Bu da cezasıdır. Ve nuslihi cehennem. Ve onu cehenneme giriftar edir. Yani onu cehenneme yönelderek, cehenneme salarıq. Ve sa'at masira. Ora necə də pis dönüş yeridir. Baxın, nəticə, bax, əvvəldən baxın, peyğəmbərə qarşı çıxmaq, müminlərin yolundan deyil, başqa bir yoldan getmək, nəticə, cehenneme giriftar olmaq. Ora necə də pis yoldur. Müminlərin yolundan, başqa bir yoldan getmək, axırı hara yaparır? Cehenneme. Allah korusun. Deyir ki sonra şeyh, "Və lə şəkkə ənnə rəsəl müminin bədə Rasulullah sallallahu aleyhi ve sellem hum sahabatuhu radiyallahu anhum." Şək yoxdur ki deyir, Peygamber sallallahu aleyhi ve sellemden sonra müminlerin başı Peygamber sallallahu aleyhi ve sellemin sahabeleridir. Radiyallahu anhum. Ne deyir ayədə müminlerin yolu? Peygamber sallallahu aleyhi ve sellemden sonra müminlerin başı sahabelerdir. Kim ki sahabelerin yolundan başka bir yola tabi olarsa artık o sırat-ı müstakimden Allah'ın doğru yolundan sapmıştır. Ve artık o parçalanmış müminlerin yolundan başka bir yollara yönelmiştir. Fedelle zelike ala vücubi ittibai sahabeti radiyallahu anhum. Ve bu da ona delalet edir ki sahabelere radiyallahu anhum tabi olmak, onların yoluna gitmek vaciptir. Ve minha delillerden biri de kavlullah azza ve celle. Allah azza ve celle'nin bu sözüdür. Uca Allah buyurur ki: "Ve enne hada sirati mustakimen fettabi'uhu ve la tettabi'us subula fetefarraqa bikum an sabilihi. Zalika vassakum bihi la'allakum tettequn." Bu benim doğru yolumdur. Onu tutup gedin. Başka yollara uymayın. Çünkü o yollar sizi Allah'ın yolundan uzaklaştırar. Allah bunları size tövsiye etmiştir ki belki pis əməllərdən çekinesiniz. En'am suresi 153. ayet. Ayenin əzəmətinə fikir verin kardeşler. Burada deyir ki şeyh deyir ki şeyh Süleyman Ruhili yaqulullahu teala ve enne hada. Allah azze ve celle deyir ki həqiqətən bu hada ismu işara. Hada işara ismidir. Ərəbcə bilənlər bunu bilir. Hada demək bir şeye işare etmeye olur. Ve işaretu tekunu ilel mevcud. Ve işare de ancak mevcud olan bir şeye işare olunur. Olmayan bir şeye işare olunabilmez. Mevcud olan bir şeye işare edebilirsen. Ve Allah Subhanahu ve Teala da burada der ki hâzâ sirâti mustakîmen. Bu benim doğru yolumdur. İşare edildi ki bu benim doğru yolumdur. Ve bu işare olunan da deyir, mütləqdir ki, mövcud olsun. Vel mövcudu fi zamanin nebiyyə sallallahu aleyhi ve sellem ellezî caa fil Qur'ani ve sünnə. Ve Peygamber sallallahu aleyhi ve sellemin zamanında da mövcud olan neydi? Kur'an ve sünnette gelenler. Kur'an ve sünnette gelenler mövcud olan Allah subhanahu ve teala'nın doğru yoluydu ve Allah subhanahu ve teala ona işare edir. Siratullahil mustaqim.
Quran və sünnədə gələn yol həmən o Allahın doğru yoluydu. Sıratul müstəqim idi. Əlləzi yəcibu aleynə ən nəttəbiəhu. Və hansı ki bizim üzərimizə vacibdir ki ona tabi olaq. Onun izi ilə gedək. Onun yolu ilə gedək. Və yəhrumu aleynə ən nəttəbiə kullə mə yuxalifu. Və bizə haramdır ki Quran və sünnəyə həmən o mövcud olan Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında mövcud olan sıratul müstəqimə müxalif olmaq bizə haramdır. Ondan başqa bir yollarla getmək haramdır. Və lə şəkkə ənə sahabətə qadı sələku həzə sırat. Şək yoxdur ki, həmən o Allahın ayədə bildirdiyi, bu mənim doğru yolumdur dediyi yola sahabələr tabi olublar. Sahabələr o yolu tutub gediblər. Bunda heç bir şək şübhə yoxdur. Fəvacibu aleynə ən nəqtədi bihim. Və bizim üzərimizə də vacibdir ki, onlara tabi olaq. Onların yolu ilə gedək, yəni sahabələrin. Və mə xaləfə mənhəcəhum lə şəkkə ənəhu min subul. Kim ki sahabelerin menhecine muhalif olur, şek yoktur ki o başka yollara tabi. O başka yoldu. Sahabelerin menhecine muhalif olan yol subuldu. Hansı ki Allah Subhanahu ve Teala ayette deyir ki başka yollar. Mütləqdir ki sahabelerin yoluna muhalif olan yol hemen o başka yollardandır. Li'annana naqulu limen ca'ana bi tariqin cedid yuhalifu ma alayhi sahaba. Çünkü deyir biz sahabelerin yoluna muhalif olan bir yolla, yeni bir yolla gelene deyirik ki: "Hel hazellezî ente aleyhi sıratullahil müstakîm em lâ?" Senin üzerinde olduğun bu yol, bakın dikkat, çok yani önemli bir məqamdır. Dikkat edin. Sahabelerin yoluna muhalif bir yolla gelen birine sual veririk. Deyirik ki: "Senin üzerinde olduğun bu yol Allah'ın doğru yoludur yoksa yok?" Allah'ın sıratul müstakim idi yoksa yok? Sual veririk. Fe in qal, eğer o dese ki innahu sıratullahil müstakim. Həqiqətən o Allah'ın doğru yoludur, sıratul müstakimidir. Qulna, deyirik ki ittehemte sahabete bi ennahum lem yekunu ala sıratil müstakim. Sendir artık sahabeleri ittiham eledin ki onlar Allah'ın doğru yolunda olmayıblar. Çünkü biz bunu kime veririk? Sahabelerin yoluna muhalif olan birine veririk bu sualı. Sahabelerin yoluna muhalif bir yol çıkarıp biz ona soruşuruk ki senin gittiğin bu yol Allah'ın doğru yoludur yoksa yok? Deyir ki bəli bu Allah'ın doğru yoludur. Deyir ki sen artık sahabeleri ittiham edin ki onlar Allah'ın sırat-ı müstakiminde olmayıblar. Doğru yolda olmayıblar. وَهَذَا لَا يُجِزُهُ مَنْ يَعْرِفُ الْاِمَنِ Və imanı bilen biri üçün bu icazeli değil, bu cür demesi. Yani sahabeler muhalif bir yolla gelir. Ve o getdiği yolu iddia edir ki, bu Allah'ın sırat-ı müstakimidir. Yani sahabeler kaldı qıraqda. Sırat-ı müstakimle gelir, bu doğru yolla gelir. Ama sahabeler onu etmeyiblər. Ne olur, netçe ne olur? Yani sahabeler doğru yolda olmayıblar. وَاِنْ قَالِ Və fikir verin. Burada kaçış yeri yoxdur. Subhanallah, şeyh elə təfsilatla getirip kaçmaq yoxdur. Bidət əhlinə bu suallardan çıxış yolu yoxdur, kardeşler. Bu məsələni bu cür, yəni doğru düzgün bir şəkildə yəni başa düşsək, tətbiq eləsək, bidət əhli susacaq. Mümkün deyil cevap versin sənə. Yəni, haqqı sənə, haqq qarşısında susmalıdır mütləq. Baxın, görün, deyir ki, وَاِنْ قَالْ اَيْرْ اَوْ دَيْسَكِ بَلْ اَسْصَحَابَةُ كَانُوا عَلَى صِرَاتِ الْمُسْتَقِيمِ Əksine, elbette sahabeler doğru yolda olublar. Yeni çıxaran, bidət çıxaran deyir. Deyir, sahabeler doğru yolda olublar. وَهَذَا اَيْدَنْ صِرَاتُ الْمُسْتَقِيمِ Mənim bu getdiğim bu sahabelerin yoluna müxalif çıxarttığım bu yolda eyni zamanda bu da doğru yoldu. Eğer belə deyərsə, قُلْنَا deyirik ki ona اِنَّ اللّٰهَ جَعَلَى الصِّرَاطَ وَاحِدًا Həqiqətən Allah doğru yolu bir etmiştir. Bir dənə etmiştir. وَجَعَلَ مَا يُخَالِفَهُ سُبُلًا تُفَرِّقُ عَنْ سَبِيلِ Ona muhalif olan yolları isə parçalanmış yollar etmiştir. وَتُفَرِّقُ عَنِ الطَّرِيقِ Ve yoldan da sapmış etmiştir. Yani yoldan sağa sola çıkmış yollardan etmiştir. İndi qayıdaq biz ayaya. Burada ne dedik? Dedik ki Allah yol sıratul müstəqimi bir edib.
Bir, sən əgər deyirsən ki, sahabələr də doğru yoldadır. Mənim bu yoldan, sonradan çıxartdığım bidət də belə deyək ki, doğru yoldur. Biz onu qaytarıq bu ayə. Gəlin ayənin tərcüməsini bir də oxuyaq mənasını. Baxın, görün Allah Azze ve Celle necə onlara burada doğru istiqaməti bildirir. Deyir ki, bu işarə edir. Bu, bir. Hədə, bir şeyə işarədir bu. Tək. Mənim doğru yolumdur. Bu mənim doğru yolumdur. Onu tutub gedin. Bir dənə yoldan gedir söhbət. Bir dənə yoldan. O bizə az öncə nə dedi? Dedi ki, sahabədən gedir yolda doğru yoldur. Bizim getdiyimizə doğru yoldur. Amma ayədə nə deyir? Deyir, bu mənim doğru yolumdur. Onu tutub gedin. Sonra nə deyir? Başqa yollara uymayın. Bax. Başqa yollara uymayın. Artıq başqa yollar o bir dənə yoldan deyil. Artıq başqa yollardır. Bir yola müxalif yollardır. Çünki, bax, səbəbə bax. Çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allahın yolu birdir. O yollara uymayın deyir, başqa yollara. O yollar sizi Allahın o tək olan sirat-ı müstəqimindən uzaqlaşdırar. O sahabələrin mənhecinə müxalif olan adam bunun qarşısında cavab verə bilər ayənin qarşısında. Şübhəsiz ki, yəni nəfsinə uyan insan batil nələrsə gətirəcək. Amma həqiqətən haqqı axtaran, səmimi olan insan bu anda nə eləməlidir? Sahabələrin yoluna müxalif olan yolundan tövbə etməlidir. Və sonra başqa bir ayədə Allah Subhanə və Teala buyurur ki, وَاتَّبِعْ سَبِيلَ مَنْ أَنَابَ إِلَيْهِ Mənə üst tutanların yolu ilə get. Loğman surəsi 15-ci ayə. Mənə üst tutanların yolu ilə get. فَاَوْجَبَ اللّٰهُ اِتِّبَعْ سَبِيلَ مَنْ أَنَابَ إِلَيْهِ Allah Azze ve Celle burada deyir, özünə tərəf üst tutanların yolu ilə getməyi vacib edir. وَلَا شَكَّ أَنَّ خَيْرَ مَنْ أَنَابَ إِلَى اللّٰهِ بَعْدَ رَسُولِ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ هُمْ صَحَابَتُهُ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ Şək yoxdur ki, deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra Allaha üst tutanların ən xeyirliləri Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələridir. Allah Azze ve Celle demir, mənə üst tutanların yolu ilə get. Bax, ayədir. Mənə üst tutanların yolu ilə get. Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra ən xeyirli Allaha üst tutanlar kimdir? Yəni Allaha üst tutanların ən xeyirliləri kimdir? Sahabələr. Deməli nədir? Sahabələrin yolundan getmək bizə vacibdir. Lə yəstəri bu fi zəlikə mümin. Mümin deyir, bunda şəkkə şübhəyə düşməz. Qətiyyən. Sahabələrin bu ümmətin ən xeyirli olmalarında şək şübhə var. Nifaq əhlindən, yəni bidət əhlindən başqası bu sözü deyər? Yox. Mömin bu sözü deməz. Möminlər, peyğəmbər sahabələr peyğəmbər sallallahu əleyhi və səlləmdən sonra bu ümmətin ən xeyirləridir və Allaha yönələnlərin də ən xeyirləridir. Ona görə də bizim üzərimizə vacibdir ki, onların yolunda gedək. Ona görə deyir ki, fə vacibu əleynə ən nəttəbiəhum və bizə vacibdir ki, onlara tabi olaq, onların yolunda gedək. Və həmçinin Allah azza və cəlla buyurur. Dində hamını ötüb keçən ilk mühacirlərə və ənsara həmçinin yaxşı işlər görməkdə onların ardınca gedənlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları və qəsirləri altından çaylar axan içində əbədi qalacaqları cənnətlər hazırlamışdır. Bu, böyük uğurdur. Bu da Tövbə surəsi 100-cü ayə. Baxın burada Əs-səbiqun əl-əvvəlun kimlərdir? Mühacirlər və ənsarlar. Əs-səbiqun əl-əvvəlun onlar da sahabələrdir. Mühacirlər də və ənsarlar da onlar sahabələrdir. Və onlara da tabi olanlar, gözəl bir şəkildə tabi olanlar, onlara tabiyənlərdir. Və Allah subhanahu wa ta'ala da onları bu ayədə nə deyib? Xeyirliklə, yəni zikr edir. Fədəllə dəlikə alə vücub ittibai tariqil əvvəlin. Və bu da dəlalət edir ki, həmən o birincilərin yoluna tutunub getmək vacibdir. Birincilərin yoluna tutunub getmək vacibdir. Tariqus sələfə salih radiyallahu anh. Bu da salih sələflərin yoludur. Birincilərin yolu salih sələflərin yoludur və bu yolu tutunub getmək vacibdir.